Mənim yadımdadır, 96-cı ildə bizim bir qardaşın böyük bir apteki var idi. Həm də gecə apteki idi. Gəldi qardaşın yanına onu ziyarət etməyə. Bunun da bir satıcısı var idi. Satıcı da ştanga ilə məşğul olan birisi. Çox yekəfər, güclü, sağlam bir cavan oğlan idi. Qardaşımız bunu dəvət edir İslam'a. Və bu da deyirdi ki, cavanım, hələ vaxt var. Vaxt gələr, inşallah mən də bu yola gələrəm. Biz gələndə bizə xahiş elədi ki, siz dəvət edin, bəlkə qəbul elədi. Biz də buna kifayət qədər dəlil, subut gətirdik Qurandan, hədistən, misallar çəkdim ona. Keçmişdəkilərdən ki, Allahın əcəli gələndə insana imkan vermir gözləsin. Fürsət vermir. Dedi ki, mən elə cavanam, canım sağlamdır. Mənə heç nə olmaz. Vallahi ki, səhərisi gün, səhər saat 9 ya 10 radələrində qardaş zəng elədi. Zəng elədi ki, bilirsən, nə olub? Dedim, yox, bilmirəm. Nə olub, nə baş verib? Dedi ki, dünənki o cavan oğlan öldü. Səhər qaçıb, səhər durub, adəti üzrə, kros qaçan vaxtı, ürək tutub öldü. Belə misallar çoxdur. Yəni, həyatda belə şeylərlə çox rastlaşmışam. Və odur ki, heç kəs nə qədər yaşayacağını düşünməsin. Allah bilir nə qədər yaşayacaq. Allah bilir.